Xüsusi qayğıya ehtiyacı olan istər fiziki, istərsə də sağlamlığında hər hansı bir problemi olan insanlara hər zaman dəstək göstərmək, qayğı ilə yanaşmaq fərd olaraq hər birimizin insanlıq borcudur. Bu borcu xatırlatmaq, onların vaxtında müayinə və müalicələrini həyata keçirmək bizim üçün nə qədər dəyərli olduqlarını göstərmək məqsədilə ölkəmizdə tez-tez tədbirlər keçirilir. Bu tədbirlərdən biri də Ümid Yeri Uşaq Sığınacağında baş tutub. Xüsusi qayğıya ehtiyacı olan şəxslərin sağlamlığı ilə bağlı problemləri erkən aşkarlamaq və ağırlaşmaların qarşısını vaxtında almaq məqsədi ilə İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin təşəbbüsü ilə uşaq və qadınların sağlamlığının ümumi vəziyyətlərinin dəyərləndirilməsi üçün laborator analizlər aparılıb. Uşaqları hansı müayinələrdən keçirdiniz? Burun, qulaq, boğaz həkimiyəm mən. Bütün uşaqları, demək olar ki, 31 uşağı artıq keçirmişik müayinədən. Hamısının burun, qulaq, boğaz sahəsində şikayətlərini dinləmişik, yoxlamışıq. Doktor, hazırda uşaqda hansı müayinəni aparırsınız və nə kimi problemlər aşkarlanır? 8 sayılı uşaq poliklinikasının həkimi Süleymanova Sevinç. Biz bugün icbari sığortanın xeyriyyə aksiyasında iştirak elədik, bütün uşaqları müayinə elədik. Müxtəlif xəstəliklər aşkar edildi, həm somatik xəstəliklər, həm lazım olanları dar ixtisas həkimlərinə yönləndirdik. Bəzi uşaqlarda dəri xəstəlikləri və bunların müalicəsini həyata keçirdik. Qeyd edək ki, laborator analizlərinin nəticələrinə əsasən bəzi şəxslərdə vitamin D defisiti müşahidə olunub. Nəticələr əsasən həmin şəxslərə stasionar müayinə və müalicə təyin edilib. Müayinədən keçən şəxslərin bir qismində adenoid hipertrofiyası, xroniki tonizilit, ürək ritminin pozuntuları da aşkarlanıb. Bu dəfəki aksiyada bizim 4 sığınacaqda tibbi müayinə təşkil olunmuşdur. Tibbi müayinə zamanı 200-ə yaxın insanlar tibbi müayinədən keçmişdir. Tibbi müayinə zamanı terapevtlər, kardiyologlar, psixiatrlar, infeksionistlər, oftalmoloqlar, ginekoloqlar, dermatoloqlar iştirak etmişdilər və bu insanlar hamısı bu müayinələrdən keçmişdir. Ambulator müalicəyə ehtiyac olan insanların isə müalicəsi məskunlaşdığı sığınacaqlarda davam etdiriləcək. Aksiyada iştirak edən şəxslər agentliyin dəstəyi ilə adiyyəti üzrə əməliyyat və müalicələrə yönləndiriliblər. 4 ay öncə keçirilən müayinə və müalicələrin nəticəsində aşkarlanan dəri xəstəliklərinin sayında təkrar müayinələr zamanı sevindirici haldır ki, azalmalar müşahidə olunub. Müayinə edilmiş şəxslər nəticələrə əsasən həkim təyinatına uyğun dərman preparatları ilə ödənişsiz təmin ediliblər. Şahnur Qasımova, Səbuhi Mustafayev, STV Xəbər.